etmiş bir idmançı da, hər hansı bir ciddi nailiyyəti yoxdur Azərbaycan çempionatlarında. Bu dəfə artıq nəyəsə nail olmağa çalışacaq. Beləliklə, mübarizə başladı. Yuriz Allahverdiyev Naxçıvan təmsilçisi qırmızı geyimdə və Gilan klubunun üzvü Pərviz Hüseynov göy geyimdədir. Zərbələr yalnız indi indirildi boksçular tərəfindən. Ancaq kəşfiyyat xarakterli bir zərbələr oldu. Aktiv mübarizəyə sanki girişməyiblər bu raundun əvvəllərindən iştirakçılar. Yalnız indi didən yavaş-yavaş döyüş bir qədər aktivləşir. Fikir verin. Ardıcıl bir neçə zərbə oldu Pərviz Hüseynovun ifasında. Yuriz Allahverdiyev də sol qolu ilə rəqibini sınağa çəkdi və bir də dəqiq zərbə vurdu Naxçıvan idmançısı. Düzdür, bundan öncə Pərviz Hüseynovdan bir neçə zərbə buraxmışdı. Yenə yaxın məsafədən aktiv bir mübarizə izlədik və getdikcə Pərviz Hüseynov üstünlük qazanmağa çalışır və buna nail də olur. Rahatdır, sakitdir, təmkinlidir, soyuqqanlı şəkildə döyüşür, öz gücünə əminlik var bu idmançıda. Və əlbəttə boksçular, onların mübarizəsi, taktikası təbii ki, bir-birindən fərqlənməlidir. Yəni, hər bir boksçu eyni şəkildə döyüşə bilməz. Buna ən azı hazırlıq, xarakter imkan vermir. Və bəzi boksçular var ki, onlar daim rəqibin üzərinə gedərkən əlləri, sifətləri üzərində olur. Misal üçün, titullu idmançılarımızda dünya çempionumuz Cavid Çələbiyev belə tərzdə döyüşür və əslində bu döyüş tərzi də ona uğur gətirir bir çox məqamlarda. Hər halda sıradan bir idmançı deyil, dünya çempionu olmuş bir boksçudur və bu döyüşdə fikir verirsəniz, açıq şəkildə qollarını açıq şəkildə saxlayaraq döyüşə üstünlüyü verir Pərviz Hüseynov və birinci raundda əslində belə bir mübarizə üslubu onun işinə yaradı. Və indi növbəti raundlarda mübarizə necə gedəcək idmançılar arasında? İkinci raund başlayır bu mübarizədə. Qırmızı geyimdə bir daha xatladaq Yuriz Allahverdiyev, göy geyimdə Pərviz Hüseynov.
Bir tərəfdə Naxçıvan idmançısı, digər tərəfdə isə Gilan klubunun nümayəndəsi. Bu, qeyd edim ki, bugünün 16-cı görüşüdür. Ümumilikdə 31 görüş planlaşdırılmışdı, 32 görüş. 31 görüş və 3 görüşün olmayacağını qeyd edək. Onlardan ikisi artıq geridə qalıb və bir görüş də 91 kilogram çəki dərəcəsində baş tutmayacaq. 91 kilogramda ilk 4-də 1 final görüşünü nəzərdə tuturam. Burada Rahib Məmmədli növbəti mərhələyə vəsiqə qazanıb artıq. Onun rəqibi Zaur Kərimov ringə çıxmadığına görə, zədəli olduğuna görə Sərhədçi klubunun üzvü Rahib Məmmədli 91 kilogram çəki dərəcəsində sabah yarım final mərhələsində mübarizə aparacaq. Və son döyüşlər arasında Teymur Məmmədovun da görüşü maraqla gözlənilir. Titullu idmançımız gömrükçüdən olan Qulaməli Aslanovla görüşməlidir. Əslində elə ağır çəkilərdə ən titullu tanınmış idmançı məhz elə Teymur Məmmədovdur. İkinci raundda mübarizə davam etməkdədir. Və artıq son saniyələr gedir. Pərviz Hüseynov yenə də döyüşə nəzarəti öz əlində saxlayır. Bizi bu raundda rəqibi də xeyli fəallaşmışdı. Ancaq ümumi götürdükdə Hüseynovun üstünlüyünün müşahidə olunduğunu qeyd etmək olar. Təkrar kadrlara gələn izləyək, çünki bu raunddakı mübarizənin gedişatı haqqında daha dolğun təsəvvür yarada bilər bəzi məqamlar. Əslində, çox da böyük bir üstünlüyü olmasa belə Pərviz Hüseynovun təyi zərbələr baxımından fikrimcə onun aktivliyi göz önündədir. Naxçıvan təmsilçisinin Yuriz Allahverdiyevin artıq sifətində də müəyyən zərbələrdən yaralar əmələ gəlib. Əlbəttə, bu boksda adi haldır. Nəzərə alsaq ki, artıq təbilqə ləğv olunduqdan sonra belə yaraların, belə zədələrin çox olacağı da göz önündədir. Boksda məhz aparıcı qayda dəyişikliklərdən, aparıcı dəyişikliklərdən biri də məhz elə şlemlərin ləğv olunması oldu. Pərviz Hüseynov bu raundda da düzdür. Sanki hal-hazırda bir qədər müdafiə olunaraq görüşü keçirdir. Ancaq elə müdafiə olunarkən də onun əks zərbələri çox təhlükəlidir. Və məhz belə həmlələrlə, belə hərəkətləri ilə öz xal ehtiyatını artırmaqdadır. Bəlkə də özü sırf hal-hazırda belə taktika ilə yarışır. Rəqibin üzərinə gəlməsini istəyir.
Yani Pervez Hüseynov büyük ihtimalle bu geliş, görüşü öz xeyrinə başa vuracak. Her şey ona doğru gelir. Üçüncü round sona yaxınlaşır. Görüş ümumiyyətlə sona yaxınlaşmaqdadır. Yuriz Allahverdiyev o da yorulmadan çalışır. Fiziki hazırlığı normaldır. Sadəcə olaraq müəyyən qədər bəlkə də təcrübədə və müəyyən qədər texniki taktiki hazırlıqda rəqibinə uduzur. Ancaq həcmkarlığı xüsusilə də fiziki hazırlığı qiymətləndirilməlidir. Yuriz Allahverdiyev bir qədər də öz üzərində işləsə gələcəkdə təlim məşq toplanışlarında, məşq prosesində öz hazırlıq səviyyəsini artırsa, yəqin ki, o da qarşıda ciddi nailiyyətlər qazana bilər. Bu görüşdə isə ola bilsin ki, məğlub olsun və ancaq bu mərhələdə mübarizəni dayandırsa belə, nəinki, əlbəttə bu sözlər tək Yuriz Allahverdiyevə aid edilmir, digər boksçular təbii ki, bu hələ nəyinsə itirilməsi anlamına gəlmir. Xüsusilə onların bir çoxu gənc olduğu üçün hələ kariyerları irəlidədir. Beləliklə, Yuriz Allahverdiyevlə Pərviz Hüseynov arasındakı görüş yekunlaşdı. Hal-hazırda yekun qərarı elan olunmalıdır. 69 kiloqramda sonuncu yarım finalçı kim olacaq? Bəli, gözlənildiyi kimi Pərviz Hüseynov üstün idi rəqibindən və qarşılaşmanı da öz xeyrinə başa vurur. Hörmətli tamaşaçılar.